Hər vaxtınız xeyir olsun. Bugün sizlərlə umac halvası hazırlanma qaydasını lazım olan ərzaqların ölçüsünü videonun altındakı açıqlamalar qismində verəcəyəm. İlk öncə boş qabımıza unumuzu əlavə edirik. Əlimizlə su çiləyərək umac hazırlayırıq. Qeyd edim ki, bir dəfə məhz suyu unun içinə tökmək olmaz. Bu zaman xəmir alına bilər. Əlimizlə ovxalayaraq yaxşıca umac hazırlayırıq. Gördüyünüz kimi artıq umacımız hazırdır. Hazır olan umacı əliyirəm və unu umacdan ayırıram. İri olan umacları başqa bir qaba əlavə edirəm. Bu şəkildə bütün umacları ələkdən keçirirəm. Sonra böyük olan umacları aş süzəndən keçiririk. Bunu etməmizin səbəbi umacımızın irili xırdalı olmaması. Artıq iri umaclarımızı aş süzəndən keçirdik, hazırdır. Umaclarımızı təmiz bir dəsmal üzərinə yayıb 1 saat qurumasını gözləyirik. Umaclarımız quruyana qədər biz də şərbətini hazırlayırıq. 2 stəkan şəkər tozunu qazana əlavə edib, üzərinə 1 stəkan yarım su tökürük. Qarışdırıb qaynamasını gözləyirik. Şərbətimiz qaynayıb artıq hazırdır. Ocağın üzərindən alırıq. İrili xırdalı şəkildə ayırdığımız umacları İlk öncə iri umaclarımızı yağın içərisinə döküb yaxşıca qovururuq. Təxminən rəngi biraz çönüb sarı rəng olanda kiçik umaclarımızı da içərisinə dökürük və yaxşıca qovururuq. Umacımız yaxşıca qavrıldıqdan sonra içərisinə bir qaşıq sarı kök əlavə edib qarışdırırıq. 2-3 dəqiqə də bu şəkildə qarışdırdıqdan sonra şərbətini içərisinə azar-azar əlavə edirik. Qeyd edim ki, halvamızın şərbətini tökən zaman ocağımızı vam xoduna alırıq. Yaxşıca qarışdırdıqdan sonra artıq halvamız hazırdır. 3-4 dəqiqə də ocağın üstündə belə gözlədirik. Artıq halvamızı ocaqdan alırıq. Qazanımız isti olduğu üçün halvamızın rəngi dəyişilə bilər. Bunun üçün biz başqa bir qazana əlavə edirik. Halvanız bu şəkildə isə demək ki, halvanı düzgün hazırlamışsınız. Reseptimi bəyəndiyisəniz, bəyən tuşuna basmağı, abunə olub, rəy bildirməyi unutmayın. Sağ olun, hələlik.